Sabahın xeyir Azərbaycan. Şimal bölgəsində göbələyin ən çox yetişdiyi rayonlardan biri də Qubadır. Qubada seyrək meşəlik ərazilərdə yabanı halda bitən belə göbələklərə tez-tez rast gəlmək olur. 100 minə yaxın növü olan göbələklərə qızmar tropik ölkələrdən, səhralardan tutmuş uzaq şimal qütbünə qədər hər yerdə rast gəlmək olar. Göbələklər fizioloji funksiyası, xarici görünüşü və ölçüsünə görə müxtəlifdirlər. Uşaqlıqdan göbələk növlərini yaxşı tanıyan Quba sakini Seybulla Ağayev bölgədə 100-dən çox göbələk növünün yetişdiyini, lakin onlardan 40-a yaxın növünün yeməli olduğunu deyir. Müsahibimiz yeməli və zəhərli göbələkləri xarici görünüşü ilə ayırd etdiyini bildirir. Bax, bu yeməli göbələkdir. Buna el arasında belə, yəni elmi dildə də şampinyon deyirlər. Bu yeməli göbələkdir. Bu isə zəhərli göbələkdir. Bax, bunun fikir verir, burasında sırğası var. Bu göstərir ki, bu zəhərlidir. Etibarını o qədər də bir-birindən fərqlənməsələrdir. Ancaq tərkibi bu zəhərlidir, bu isə zəhərsiz. Yəni, bunu qida məhsulu kimi istifadə eləmək olar, ancaq bunu yox. Torpağın təbiətə bəxş etdiyi göbələk nə qədər dadlı, ləzzətli, faydalı olsa da bir o qədər də orqanizm üçün təhlükəsi var. Belə ki, düzgün seçilməyəndə, emal edilməyəndə, saxlama şəraiti uyğun olmayanda, istehlak vaxtı ötüşəndə göbələk zəhərlənməyə, hətta ölümə belə səbəb ola bilir. Göbələyin zəhərli olması onun qida məhsulu kimi hazırlanması prosesində də aşkarlana bilər. Tavada soğan vurursan, buna hansı göbələk zəhərlidirsə soğan, ax soğan, yəni baş soğan, baş deyil göm-göy göyərməyə. Deməli, bu zəhərlidir. Ancaq bunlarda isə soğanla doğrayırsan, heç bir rəngini dəyişmir soğan. Deməli, yeməli göbələkdir. Bəzən də ortasını böləndə bıçaqla, yəni nəsəniz görürsən ki, saralır, sonra baş deyil göyərməyə. Yəni, bu halda bunlar yeməli deyil. Ümumiyyətlə, insanlara məsləhətim odur ki, yəni bunları dərəndə, yığanda məkə ərazilərindən, yolların qırağından, bağ ərazilərindən yığanda ehtiyatlı olsunlar. Odur ki, göbələk yığarkən, ondan müxtəlif yeməklər hazırlayarkən mütləq mükəmməl təcrübəyə əsaslanmaq lazımdır. Yeməli göbələyin içərisinə bir tək zəhərli göbələyin qarışması faciəli zəhərlənməyə səbəb ola bilər.